əslən Qərbi Azərbaycanın ölkə mahalındanam və ali təhsili də qədim Azərbaycan şəhəri İrəvanda almış. O mühiti erməni xüsusiyyətini, ermənilərin Azərbaycanlılara qarşı bəslədiyi nifrət hissinin canlı şahidi olmuş. İrəvan qədim Azərbaycan şəhəri kimi daşı da, torpağı da, suyu da Azərbaycanlıların nəfəsini tam öz daşlarına qoydu. Orada hər bir daşda Azərbaycanlı mimarının əlini görmək olar. İkinci bir məsələni istərdim ki, sizin diqqətinizi çatdırım. Məktəb direktoru kimi ermənilərin, yəni təbii ki, Ermənistan dövlətinin, eləcə rayon partiya komitəsinin icraatlarında iştirak edirdi. Və onların bizə bəslədiyi o dırnaq arası hissini aydın şəkildə. Mən bir iclasın tarixini sizə xatırlatmaq istərdim və bununla nə demək olduğunu aydın şəkildə təbii ki, sizə çatdırdım. 1988-ci il noyabr ayının 24-də Çəmbərək rayonunun bu vaxt Krasnosev adlarında bunun tarixi adı Çəmbərəkdir. Çəmbərək rayonunun rayon partiya komitəsinin iclasında iştirak edirdim. Rayon partiya konferansında rayon partiya komitəsinin birinci katibinin hesabatı belirlənəcəkdir. Səhər saat 10-da başlanan iclas gecə saat 4-də. Məqsəd nə idi? Daşnaqların hakimiyyətə gəlməsi ilə əlaqədar olaraq rayon partiya komitəsinin birinci katibi daşnaq seçilsin. Və bizim şəxsən mənim deməli, neçə saatlarla 12 saatdan çox orada keçirdiyim hissləri mən özüm görə bilərəm. Və orada iştirak edən Azərbaycanlı görə bilərəm. Biz binaya daxil olarkən binanın ətrafında əllərində tonqal və yandırıcı maddə ilə binanı partlatmaq istəyirdilər ki, bu Azərbaycanlılar orada İkinci bir faktör demək istəyirəm. Həmin dövrdə Daşnaqların opera teatrındakı o toplantısından bir nümayəndə gecə saat 12-də gəldi iclasa və dedi ki, bizim nümayəndəmiz, yəni Daşnaqların nümayəndəsi birinci katib seçilməsə birinin qurtası açıq. Mən bir başqa məsələndə erməni məskərliyinin başqa bir məsələsini istərdim diqqətinizə çatdırım. Bu da tarixi faktdır. Ermənilər Qərbi Azərbaycanda doğulan uşaqların bələdlikən boğulmasını qarşılarına məqsəd qoymuşdur. Bunu hansı üsulla edir? Azərbaycanlı kəndlərində olan xəstəxanalar ləğv edilirdi. Onlar tibb məntəqəsinə çevrilirdi, mərkəzə, rayon mərkəzinə tabi olurdu. Çünki orada doğulan uşaqlar sepsislə, müəyyən bir travma almaqla dünyaya gəlirdi və onlar çox yaşamırlar, xüsusilə oğlan uşaqlar. Mən öz kəndimdə, Oğulca kəndində həkimin sənədləri əsasında sonradan o məqaləyə çevrildi. Kənddə xəstəxana olan dövrdə doğulan uşağın yüzündən 90-ı salamat qalırdı, 85-i salamat qalırdı. Rayon mərkəzindən birləşəndən sonra doğulan uşağın 20-si salamat qalırdı. Bununla bizim genofondumuzu məhv edir. Ümumiyyətlə, ermənilərin məhkirli siyasəti bir neçə istiqamətdə həmçin həyata keçirir. Tarixi abidələrimiz mənimsənildi, tarixi abidələrimiz dağıldı, Qərbi Azərbaycanda. Digər tərəfdə, yaşayış məntəqələrinin adları dəyişdirildi, məhv edildi. Burada belə bir məqsəd, çox böyük, uzaq görənliklə məqsəd var. Qərbi Azərbaycanda Azərbaycanlının yaşamadığını istəyirdilər. Lakin haqq var, tarix var, xəritə var. Bu sayədə biz tədqiqatlar aparanda onu gördük ki, doğrudan da Qərbi Azərbaycanda Azərbaycanlıların köklü sakinləri olduğunu təsdiq edən ermənilərin özləri yazılır. Erməni mənbələri özü sübut edir. 1932-ci ildə Zaven Qorqodiyan adlı bir müəllim İrəvanın Melkonyan fond tərəfində erməni dilində çap olunduğu əsərdə 1831-1931-ci illərdə Sovet Ermənistanının əhalisinin statistik məlumatını verir. Həmin məlumatlar özləri o dövr idi. Görünür o dövrdə Stalin dövrü idi, repressiya dövrü idi, müəyyən qədər faktları tərif eləmək üçün eləyə bilmirlər. Çünki hər bir əsər çap olunanda Moskvadan icazə alırdı. Bütün dövrdə Azərbaycanlılar
çoxluq təşkil etmiş. 1828-ci il Türkmençay sülh müqaviləsi bağlanandan sonra Qərbi Azərbaycanda ermənilər görünməyə başladı. Və həmin ermənilərin getdikcə sayı çoxaldı, Azərbaycanlıların sayı azaldı. Azərbaycanlılar repressiya qurbanı oldular. 1905-1906-cı ildə, 1918-1920-ci ildə, 1948-53-cü illərdə və 1987-91-ci illərdə sonuncu. Və bu Azərbaycanlıların repressiya qurbanı, deportasiyanın qurbanları olduğunu biz tarixi görmüşük. Tarixi mənbələrdə var. Və bu Azərbaycanlılara qarşı Çar Rusiyasının, sonra Sovet Rusiyasının əli ilə, rəhbərliyi ilə ermənilərin həyata keçirdiyi genosid siyasət. Qərbi Azərbaycanın tarixi Azərbaycan torpağı olduğunu ən yaxşı sübut edən Azərbaycan mənbələrindən biri Kitab-ı Dədə Qorqud dastanı. Kitab-ı Dədə Qorqud dastanında Göyçə gölünün adı olduğu kimi Göyçə gölü adı çəkilir. İkinci, həmin dastanda qədim yaşayış məntəqələrindən biri Altın Taxtın adı çəkilir. Salur Qazanı anasını əsirlikdən xilas edəndən sonra, daha doğrusu azad edəndən sonra geri dönür, Altın Taxta yenidən evlidir. O Altın Taxtlar ülkədir. Orada Kəbər rayonu var idi, Sivan rayonu var idi, onun ərazisini yerləşirdi. O kənd sonradan 19-cu əsrin əvvəllərində ləğv edildi. O kəndin 1828-ci ildə İrəvan əyalətinin icmal dəftərində olan kameral siyahıya alınmasında o kəndin 4720 akçe gəlir olur. Sonra da o tarix səhnəsindən silindi. Ümumiyyətlə, bugün Qərbi Azərbaycandan 700-dən çox yaşayış məntəqəsi ləğv edilir. 700-dən çox yaşayış məntəqəsinin adı dəyişdirildi.